İlk testimizdə deməli görürük ki, cümlədə yesterday var. Deməli biz keçmiş sadə zaman axtarmalıyıq. Bu da A variantındadır. Daha sonra isə ikincidə görürük ki, cümləmizdə ago var. Deməli bu bizə nə istəyir? Keçmiş sadə zamanı. Yəni burada baxırıq ki, keçmiş sadə zaman olan bir A variantıdır, bir də ki Y variantıdır. Və burada görürük ki, and var və and burada bizdə nəyi göstərir? Deməli hərəkətlər ardıcıl baş verir. Və hərəkətin ardıcıl baş verməsi isə keçmiş sadə zamana aiddir. Deməli, hər iki tərəfindən nə olmalıdır? Keçmiş sadə zaman. Yəni, bir neçə dəqiqə əvvəl kişi otağa daxil oldu və işığı yandırdı. Deməli, burada ardıcıl baş verir. Daha sonra isə 3-də deməli cümləmizdə if var və bundan sonra isə gələcək zaman var. If-dən sonra isə deməli biz burada gələcək zamanlar atırıq, hətta atırıq. Və görürük ki, gələcək zaman isə deməli bu indiki zamanla uzlaşır, yəni keçmiş zamanla uzlaşmır. Daha sonra isə 4-ə baxaq. Görürük ki, cümləmizdə yesterday var, keçmiş sadə zaman istəyir. Keçmiş sadə zaman olan isə bir D variantıdır, digər isə Y-dir. Y-də isə baxırıq ki, didn't-da burada deməli nə olmalıdır? Feilimiz ilkin formaya düşməlidir, yəni find olmalıdır. Çünki deyir, mən dünən James'i heç bir yerdə tapa bilmədim. Deməli, nə olur burada? Deməli, D variantı bizim doğru cavabımızdır. 5-də isə baxırıq ki, burada nədir? At the moment ifadəsi istifadə olunub. Bu deməkdir ki, biz indiki zamandan, daha doğrusu indiki davam edicidən istifadə etməliyik. Ona görə doğru cavabımız A variantıdır. 6-da baxırıq ki, yenə at the moment ifadəsi işlənib. Bu deməkdir ki, indiki davam edici olmalıdır və doğru cavabımız Y variantıdır. 7-də baxırıq ki, cümləmizdə as soon as var. Ona görə bundan sonra gələcək zamanları atırıq, bitmiş zaman atırıq və görürük ki, cümləmizdə gələcək zaman işlənib. Deməli, bu keçmişdən uzlaşmaz, indiki ilə uzlaşır. Doğru cavabımız isə D-dir. 8-də isə baxırıq ki, cümləmizdə as soon as var. Deməli, gələcək zamanları atırıq, keçmiş bitmişi atırıq və görürük ki, zamanımızın biri gələcək zamandadır. Deməli, biz bura keçmişi atırıq. Çünki gələcək indiki zamandan uzlaşa bilər, amma keçmişdən deməli uzlaşmır. Daha sonra isə baxırıq 9-a. Görürük ki, cümləmizdə burada before var. Before varsa deməli burada indiki bitmişi atırıq, gələcəkləri atırıq. Deməli B və C variantları qalır və burada nə olur? Keçmiş bitmiş var. Deməli bu sadə keçmişdən uzlaşa bilər və doğru cavabımız C olur. Onda isə yenə baxırıq ki, cümləmizdə nə var? Before var. Həmçinin burada keçmiş bitmiş var. Və burada keçmiş bitmişin uzlaşa biləcəyi yalnız indiki, daha doğrusu keçmiş sadə zamanda. Həmçinin before'dan sonra have gəlməz, yəni won't, will bunları atırıq və yerdə qalır deməli nə? A variantı. 11-də isə baxırıq ki, deməli cümləmizdə when var. When-dən sonra biz would-u atırıq, had atırıq, will gedir və burada will gələcək zamandadırsa, deməli bu keçmişdən uzlaşmaz, indiki zaman olur. 12-də isə baxırıq ki, burada yenə if var. If-dən sonra will, would, had gedir. Bir keçmiş, bir indiki zaman qalır. Görürük ki, cümləmizdə gələcək zaman varsa bu keçmişdən uzlaşmaz. Deməli, C variantı qalır. 13-də isə baxırıq ki, cümləmizdə if var. If-dən sonra will, had bunlar çıxır. Və görürük ki, bu gələcək zamanda işlənib. Deməli, bu indiki zamanla uzlaşır. Çünki D və Y keçmiş, biri keçmiş saati zamanda, digərisi davam edicidir. Daha sonra isə 14-ə baxırıq. 14-də deməli, görürük ki, burada ay işlənib. Aydan sonra isə deməli, biz S olanı atırıq. Çünki yalnız 3-cü şəxsin təkində feil S qəbul edir. Bu çıxır. Daha sonra isə birinci tərəfdə don't işlənib. Deməli, əgər ki, biz don't, doesn't, do, does istifadə edirsə, ondan sonra feil bildim ki, ilkin formada olmalıdır. Yəni, kökündə heç bir şəkilçi, to və s. işlənməməlidir. Deməli, burada nə qalır? Yalnız Y variantı doğru cavabdır. 15-də isə deməli, baxırıq burada. Görürük ki, şi nədir? Təkdədir. Burada ar olmaz, arı atırıq. Deməli, burada daha sonra isə digərləri qalır və burada görürük ki, at the moment nədir? İndiki davam edici zamanı göstərir. Ona görə də bu yalnız hansındadır? D variantındadır. Ona görə biz D-ni götürürük. 16-da isə baxırıq ki, deməli, burada your sister nədir? Təkdədir. Ona görə biz arı atırıq. Sonra burada isə deməli, nədir? Şidir. Burada baxsaq ki, deməli, where is your sister Martin? Yəni deyir ki, sənin bacın hardadır? O isə deyir ki, o yəni səhər yeməyi yeyir. Bu olar. Amma burada yəni B-də artıq yəni uyğun gəlmir. Yəni çünki biz daha çox yəni indiki zamanla məsəl soruşub, indiki zamanla və yaxud da ki, davam edicidən yəni cavab verə bilərik.
Çünki onun hal-hazırda harda olduğunu soruşur ki, where is your sister? Sənin bacın hardadır? Yəni indi soruşur. O isə deyir ki, yəni səhər yeməyi yer. Olur nə? Burada she is having breakfast. Yəni digərləri isə yəni mənə cəhddən uyğun deyil. Daha sonra isə 17-yə baxaq. 17-də deməli cümləmizdə nə var? Last week-dir. Bu keçmiş sadə zaman istəyir. Buradakı yalnız deməli nədədir? D variantındadır. Çünki A nədir? Keçmiş davam edicidir. Digərlərinin isə heç bir əlaqəsi yoxdur. 18-ə isə baxırıq ki, burada deməli she didn't her best to improve. Deməli burada bizdə nə var? Do her best və yaxud da ki, do your best ifadəsi deyə bilərik ki, yəni əlindən gələn ən yaxşısını etmək. Bu nədir? Bizim do burada əsas feilimizdir. Deməli, burada didn't-i işlədə bilmərik. Çünki ondan sonra yəni ikinci bir feil olmalıdır. Burada işləməyib bu çıxır. Daha sonra D olmaz. Çünki burada üçüncü şəxsindəki D does olardı. Bu gedir. Sonra yenə haven't olmaz. Hasn't olardı. Çünki bu nədir? Üçüncü şəxsin təkidir. C-də də deməli eynisə də burada nə olardı? Doesn't istifadə olunardı və yerində nə qalır? Deməli, B variantı. Yəni, burada əsas yəni do nədir? Do her best. Burada do bizim əsas feilimiz kimi yəni çıxış edir. Yəni, biz bunun qarşısında inkar və s. edə bilərik. Onda yəni elə bir ikinci do-dan yəni istifadə etmiş olur. Məsələn, she doesn't do her best və yaxud da ki, she didn't do her best bu şəkildə deyə bilərik. Daha sonra isə 19-a baxaq. 19-da isə baxırıq ki, cümləmizdə last year var. Keçmiş zaman istəyir. Burada keçmiş zamanı göstərən hansıdır? Yalnız deməli D variantıdır. 20-də isə baxırıq ki, burada cümləmizdə gələcək zaman var və if işlənib. If-dən sonra deməli gələcək zamanı atırıq və burada the weather nədir? Təkdədir. Deməli are gedir, were gedir və burada gələcək zamanla da keçmiş uzlaşmayacağı üçün deməli doğru cavabımız nədir? D variantıdır. 21-də isə burada nədir? Gələcək zamanı olmalıdır. Gələcək zamanında göstərən yalnız B variantıdır. 22-də isə baxırıq ki, at that time deyir. Yəni, məsələn, o vaxtı, yəni və yaxud da ki, məsələn, at that time yesterday deyə bilərik. Dünən bu vaxtda və s. Bu deməli nəyə göstərir? Keçmiş, deməli davam edicini. Keçmiş davam edici də hansındadır? Yalnız A variantında. 23-də deməli next yer nəyə göstərir? Gələcək zaman. Gələcək zaman isə burada göstərən yalnız deməli B variantıdır. 24-də baxırıq ki, burada nədir? Now işlənib. Deməli, bu indiki davam edicini göstərir. İndiki davam edici də yalnız Y variantındadır. 25-də isə burada who the telephone. Burada deməli yəni deyir ki, telefonu kim ixtira etdi? Ona görə nə olur? B variantı. Who invented the telephone? Yəni məsələn who invent olmaz, who did invented ümumiyyətcə yəni səhvdir. Çünki burada who-dan sonra yəni nə olur? Birbaşa yəni bizim feilimiz yəni işlənir. Ona görə burada ümumiyyətcə didin işlənməsi də yəni səhvdir. Burada deməli nə olur? B variantı. 26-da isə yəni eynisədir ki, who discovered America? Yəni Amerikanı kim kəşf etdi? Olur D variantı. 27-də isə burada deməli nədir? Every Sunday-dir. Burada deyirik ki, nə olur? D variantıdır. Deyirik ki, James hər bazar günü onun valideynlərini ziyarət edir. Yəni, bu nədir? Onun vərdişidir. Deməli, vərdişdirsə burada nə olur? İndiki sadə zamandan istifadə edirik. 28-də isə baxırıq ki, deməli, Norman that he must be at Norman must be here at 5. Deməli, burada nə olur? Knows olmalıdır. Burada yəni məsələn, B-də baxsaq ki, didn't-dan sonra feilimiz ilkin formaya düşməlidir. Yəni, no olmalıydı. Daha sonra burada Norman üçüncü şəxsin təkididir. Burada have yox. Deməli, nə olmalıydı? Has işlənməliydi. Burada are yox, is olmalıydı. Daha sonra isə know, knows olmalıydı. Deməli, qalır nə? Burada C variantı olur. Həmçinin, yəni burada know, belə deyim ki, hal bildirən feildir, yəni stative-dir. Ona görə o indiki, yəni sadə zamanda işlənir və yaxud da ki, keçmiş zamanda da yəni işlənə bilərdi. Amma ki, onun davam edici zamanda işlənməsi düzgün deyil. Daha sonra isə 29-a baxaq. 29-da isə burada deməli, gör ki, never his promises. Charlie never his promises. Burada deməli keeps olmalıydı. Sonra doesn't keep. Burada doesn't olmalıydı. De gedir. Daha sonra isə deməli, Charlie never keeps his promises, doesn't keep. Burada deməli cümləmizdə inkar olduğu üçün biz ikinci inkar yəni işlətmirik. Ona görə deməli nə qalır? A variantı olur.
Daha sonra isə 30-a baxırıq. Yenə burada cümləmizdə inkar var. İkinci inkar ola bilməz deyə onları atırıq. Və üçüncü şəxsin təkid deyə feilin kökündə s olmalıydı. Ona görə doğru cavabımız A-dır. 31-də isə deməli görürük ki, cümləmizdə nədir? Yesterday var. Yəni nə olmalıdır? Keçmiş zaman. Burada keçmiş zamanı göstərən yalnız nədir? B variantıdır. 32-yə baxırıq. Deməli burada görürük ki, keçmiş zamandadır. Keçmiş zamanda yəni burada uzlaşan yəni hansıdır? Yəni S olur. Yəni keçmişlə keçmiş uzlaşa bilir. 33-də yenə deməli yesterday var. Yəni keçmiş zaman istəyir. Burada da hansıdır? Deməli nə olur? D variantı. 34-də baxırıq yenə yesterday var. Keçmiş sadə zaman olmalıdır. Burada deməli nə olur? S variantı. 35'e baxırıq. Deməli last var burada. Yəni keçmiş sadə zaman olmalıdır. Burada da yenə did var. Yenə did var. Burada diddən sonra isə feil ilkin formaya düşməlidir. Ona görə wrote yox, write olmalıydı. Və doğru cavabımız nədir? B variantıdır. 36-da isə baxırıq ki, cümləmizdə yenə nə var? Yesterday, keçmiş sadə zaman istəyir. Bu da deməli hansıdır? B variantı olur. 37-də isə baxırıq ki, deməli burada cümləmizin ikinci tərəfində nə var? Keçmiş zaman göstərir. Keçmiş zaman isə burada yenə biz deməli keçmişi götürərik. O da doğru cavabımız B-dir. 38-də deməli burada ago işlənib, yəni keçmiş sadə zaman olur. Burada doğru cavabımız nədir? C variantı. Daha sonra 39 yenə görürük ki, yesterday var. Keçmiş sadə zaman olmalıdır və o da olur stop B. Daha sonra isə 40-a baxırıq. Burada didn't varsa, didn't-dən sonra feil ilkin formaya düşməlidir. Burada told yox, tell olmalıydı. Deməli, bu gedir. Talk üçün sonunda id düşməlidir. Spoke yox. Deməli, nə olmalıydı? Speak olmalıydı. Said yox. Sonra deməli, nə olmalıdır? Say. Verdi isə deməli, nə qalır? D variantı. 41-də isə yenə didn't-dən sonra feil ilkin formaya düşməlidir. Burada nə olmalıdır? Tell olmalıdır. Bunun sonundakı id düşməlidir. Spoke olmalıydı. Deməli, nə? Speak, daha sonra said olmalıydı, say, yerdə isə qalır deməli nə? B variantı. 42-də isə baxırıq ki, burada cümləmizdə deməli nə verilib? At 10 every morning, yəni saat 10-da hər səhər. Bu da nəyi göstərir? Onun rutinini, yəni davamlı etdiyi bir şeydən danışır. Ona görə biz burada indiki zamanı götürməliyik. Burada deməli 3 variantımız var. A, B və C. Burada deməli üçüncü şəxsi təkid deyər. Yəni burada do yox, does olmalıdır. Deməli bu çıxır. Daha sonra isə deməli B və C qalır və doesdan sonra isə feil ilkin formaya düşməlidir. Has yox, deməli have olmalıdır. Doğru cavabımız isə C-dir. 43-də baxırıq ki, yenə your brother dinner at home. Burada deməli baxırıq ki, diddən sonra feil ilkin formaya düşməlidir. Burada have olmalıydı. Sonra your brother üçüncü şəxsin təkid deyə burada does olmalıydı. Doesdan sonra isə feil ilkin formaya düşməlidir. Burada deməli have olmalıydı. Və burada has dinner və yaxud ki have dinner, burada has have-dan sonra isim gəlibsə, deməli bu nədir? Əsas feildir və bunun sualı özündən düzəlmir. Ya do, does-dan istifadə olunmalıdır. Ona görə də yerdə qalır D variantı. 44-də isə baxırıq ki, deməli cümləmizdə bir dənə keçmiş zaman var və burada and olduğu üçün deməli biz yenə keçmiş sadə zaman götürə bilərik. Bu da nə olur? Deməli broke. Doğru cavabımız yerdir. 45-də isə baxırıq ki, yenə cümləmizin bir tərəfində keçmiş zaman var. Ona görə yenə keçmiş zamanı götürürük və doğru cavabımız C-dir. 46-da isə baxırıq ki, burada deməli usually told her a tale. Burada yenə görürük ki, cümləmizdə keçmiş zaman var. Ona görə yenə biz burada nəyə götürürük? Keçmiş zamanı da olur C variantı. 47-də yenə deməli last year var. Keçmiş zamanı göstərir. Və burada visited deməli Y variantı doğrudur. 48-də isə baxırıq ki, now işlənib. Deməli indiki davam edici olmalıdır. Burada deməli nə olur? B variantı. 49-da baxırıq ki, now yenə indiki davam edicini göstərir. Bu da olur. Deməli D variantı. Daha sonra 50-yə baxırıq. Görürük ki, cümlədə həm now var, həm də ki, nədir? Əmr feili var. Deməli, burada nə olmalıdır? İndiki davam edici. O da olur, deməli, nə? D variantı. 51-də isə baxırıq ki, cümləmizi keçmiş zamanı göstərir. Ona görə burada deməli, nə olmalıdır? A variantını saxlayırıq. Elə keçmişi göstərən deməli, nədir burada? A variantı olur. Sadəcə ki, burada nədir? By verildiyi üçün passive voice-da yenə məchul növdədir. Ona görə doğru cavabımız nə olur? A variantı. Məchul növdə necə düzəlir? Yəni to be üstə gəlinsin feilin 3-cü forması şəklində. Daha sonra isə baxaq, deməli 52. Görürük ki, burada nə var? Look var, həmçinin now var.
Deməli, yine gördüyümüz kimi, yəni indiki davam edicinin göstəriciləri olduğu üçün biz deməli nəyə götürürük? Y variantını. Daha sonra isə 53-də görürük ki, yəni cümlədə now var və əmr feili var və ona görə biz burada nəyə götürürük? İndiki davam edicini. Burada deməli nə olur? Ya D-dir, ya Y-dir. Görürük ki, mübtədamız təkdədir. Ona görə deməli nə olur? D variantı. Daha sonra isə 54-də baxırıq. Görürük ki, burada ago var, keçmiş sadə zamanı göstərir. Burada isə keçmişi göstərən ya S-dir, ya da ki D-dir. Burada isə didn't-dan sonra feil ilkin formaya düşməlidir. Yəni burada learn olmalıdır. Ona görə deməli nə olur burada? C variantı. 55'te ise görürük ki now var. İndiki davam edicini göstərir. Burada ya A-dır, ya C-dir. Görürük ki burada mübtədamız cəmdədir. Ona görə R olur. Deməli doğru cavabımız A-dır. Əlatda baxır ki now-dur. Yəni indiki davam edicini yəni göstərir. Burada da ya deməli Y-dir, ya da ki deməli D-dir. Görürük ki mübtədamız cəmdədir. Ona görə iz olmaz. O təkliyi göstərir. Qalır burada nə? Deməli Y variantı. 57'də isə last month keçmiş sadə zamanı göstərir. O da hansıdır? Deməli D variantı. 58'də baxır ki now var. İndiki davam edicidir. Burada isə nə olur? Deməli B variantı. 59'da isə baxır ki ago var. Keçmiş sadəni göstərir. Burada isə deməli nədir? B variantıdır. 60'da baxırıq ki cümlədə now var. İndiki davam edicini göstərir. O da olur Y variantı. 61'də deməli burada now var. İndiki davam edicini göstərir olur nə? A variantı. 62'də baxır ki yesterday keçmiş sadə zamanı göstərir. O da olur nə? Deməli B variantı. 63'də isə baxırıq ki yesterday var. Keçmiş sadə zaman olur. Burada da deməli nədir? There were D variantı bizim doğru cavabımızdır. 64'də baxırıq ki burada last night var. Keçmiş sadə zamandır. Bu da olur nə? Deməli B variantı. 65'e baxarıq ki cümlədə yesterday var. Keçmiş sadə zamandır. Bu da deməli daha doğrusu at that time yesterday'dir. Dünən o vaxtı bu keçmiş davam edicini göstərir. O da olur deməli nə? Y variantı. 66'da baxırıq ki cümləmizdə keçmiş sadə zaman var. Ona görə də biz deməli nəyə götürürük? Burada keçmiş davam edicini götürə bilərik. Çünki keçmişlə keçmiş davam edici də uzlaşa bilir. 67'də isə baxırıq ki, yəni cümləmizdə keçmiş zaman var. Ona görə biz burada ya A-nı götürərik, ya Y-ni. Amma adı görürük ki, diddən sonra nə var? Burada when düşənib, yəni feilimiz ilkin formaya düşməlidir, go olmalıdır. Ona görə doğru cavabımız Y-dir. 68'də isə baxırıq ki, cümləmizdə nə var? Keçmiş sadə zamandır. Və burada keçmişdən olan, deməli, ya Y variantıdır, ya B variantıdır. Amma ya da görürük ki, diddən sonra feilimizin kökündə şəkilçi qalıb. Ona görə bu səhvdir. Deməli, burada nə olur? B variantı. 69'da isə baxırıq ki, cümləmizdə last Sunday, yəni keçmiş sadəni göstərir. Keçmişdir burada sadəni göstərən burada deməli nədir? D variantıdır. Çünki bu nədir? Passive voice-da məchul növdə verilib. Yəni burada keçmiş sadə zaman məchul növü necə olur? Was, were, üstə gəlinsin. Deməli nə? Feilin 3-cü forması. Amma burada davam edici zamanı göstərdiyi biz bunu götürmürük. Daha sonra isə deməli 70'e baxırıq. 70'də deməli görürük ki if var və burada gələcək zaman şəm. Deməli ifdən sonra gələcək zamanlarımızı burada atırıq. Elə yerdə qalır deməli nə? B variantı. 71'i görürük ki cümlədə if var və burada gələcək zaman şəm. Ifdən sonra deməli gələcək zamanlarımızı atırıq. Yerdə isə deməli nə qalır? D variantı. 72'də isə baxırıq ki burada ifdən sonra deməli gələcək zaman varsa yəni onları ata bilərik. Yəni yeni atırıq deməli və burada baxmalıyıq ki, uzlaşmasına. Məsələn, A-da hər şey qaydasındadır. Belə səhvdir. Çünki biri keçmiş zamandadır, biri indiki zamandadır, uzlaşmır. C-də biri deməli keçmiş zamandadır, biri indiki davam edicidir, bu səhvdir. Deməli, bizim burada doğru cavabımız A variantıdır. Onu götürürük və burada isə görürük ki, biri indiki zamanda düzdür. Amma burada animals cəmdədir deyə, yəni biz burada dice götürə bilmərik. Çünki o üçüncü şəxsin təkində olur. Burada olmalıydı nə? Die. Deməli, bizim burada doğru cavabımız nədir? A variantı. 73'ə isə baxsaq, burada görürük ki, ago var. Keçmiş, deməli nədir? Sadə zaman olmalıdır. Burada isə keçmiş sadə bir raised var. Bir də ki, were raised var. Və burada görürük ki, nədir? By işlənib. Yəni, bu nəyə göstərir bizdə? Məchul növü. Yəni, tərcüməsinə də baxsaq, görərik ki, nə deyir burada? Körpünün deyir ki, iki parçası deyir ki, güclüdür,
mühərrik yəni tərəfindən deyir ki, yəni qaldırıldı. Bu nədir? Yəni bu körpünün özünü qaldırmır ki, yəni bu hərəkət yəni başqası tərəfindən icra olunduğu üçün deməli burada nədir? Məhsul növüdür. Ona görə burada deməli nə olur? Y variantı. 74-də isə baxırıq ki, burada uzlaşmaya tapmalıyıq. Burada görürük ki, 1-də hər şey qaydasındadır. 2-də isə görürük ki, burada nədir? When var. Ona görə gələcək zamanları atsaq, belə qarına 1, 4 deməli A variantı. Daha sonra isə 70-ə baxarıq. Görürük ki, when var. Vəndən sonra gələcəyi indiki bitmişi atsaq, deməli C və Y qalır. C-də baxırıq ki, deməli hər şey qaydasındadır. Y-də isə biri keçmiş zamandadır, biri indiki zamanda D çıxır. Qalır deməli nə? C variantı. 76-da isə burada deməli nə var? When. Deməli when varsa, burada gələcək zamanlar atsaq, indiki bitmişi atsaq, uzlaşmaya baxsaq görürük ki, ada biri keçmiş zamandır, biri indiki bitmiş uzlaşmır. D-də isə hər ikisi keçmiş dirək uzlaşır. Doğru cavabımız ise D variantıdır. 77 ise baxırıq ki, burada nədir? As soon as-də. Ondan sonra deməli indiki bitmişi gələcək zaman atsaq, sonra keçmiş bitmiş də atsaq, deməli nə qalır? C variantı. Yəni keçmişdən keçmiş uzlaşır. Daha sonra 78'e baxırıq. Burada after everybody. Burada after'dan sonra biz deməli gələcək zamanlar atsaq, indiki bitmiş atsaq. Y-də görürük ki, biri indiki zamanda, biri keçmişdir, uzlaşmır. C-də isə hər ikisi keçmiş sadə zamandır deyə doğrudur. Doğru cavabımız da elə C-dir. 79'da isə baxırıq ki, if işlənib. If-dən sonra gələcək zamanları atırıq, indiki bitmişi atırıq və C-də deməli hər şey yenə qaydasındadır. Y-də isə indiki zamandan indiki bitmiş uzlaşmır. Qalır nə? Deməli C variantı. 80'də isə baxırıq ki, burada if işlənib. If-dən sonra deməli gələcək zamanları atırıq. Və burada John 3-cü şəxsin təkidir. Burada don't yox. Deməli nə olardı? Doesn't olardı. Ona görə deməli anı atırıq. D-də deməli baxırıq ki, biri indiki davam edicidə, biri indiki bitmişli uzlaşmır. Qalır deməli nə? Y variantı. 81-də isə burada deməli nə var? If işlənib. If-dən sonra gələcək zamanları atırıq. Və burada baxırıq ki, yəni happen nədir? Burada 3-cü şəxs təkindir. Sonunda S olmalıdır. Bu çıxır. B-də isə happens da, yəni indiki zamandan would tell uzlaşmaz. Çünki would tell yəni keçmişə nəzərən gələcək zamandır və yəni bu daha çox keçmiş sadədən yəni uzlaşa bilər. Ona görə biz deməli B-ni də atırıq və yerdə isə deməli nə qalır? Y variantı bizim doğru cavabımızdır. Daha sonra isə baxırıq ki, 82-yə görürük burada when işlənib. When-dən sonra deməli gələcək zaman atsaq, deməli keçmiş bitmiş atsaq, indiki daha doğrusu gələcək zaman atsaq, belə deməli hər şey qaydasındadır. Belə doğru cavabımızdır. Y-də isə görürük ki, biri indiki zamandadır, biri keçmiş davam edicilərdə. Deməli bunlar uzlaşmır. 83-ə baxaraq ki, burada when işlənib. When-dən sonra gələcək zaman gedir, indiki bitmiş gedir, yenə gələcək zaman çıxır. Burada isə deməli D variantı bizim doğru cavabımızdır. Çünki burada baxarıq ki, friends nədir? Cəmdədir. Burada isə F-nin kökündə S işlənibdir, yəni bu çıxır. Çünki 3-cü şəxsin təki olarsa, biz onda yəni S əlavə edirik, amma bu cəmdədir. Deməli doğru cavabımız olur D variantı. 84-də isə V-ni işlənib. V-dən sonra deməli gələcək zaman işlənməz, indiki bitmiş işlənməz. Gələcək zaman işlənməz gedir. Deməli B variantı bizim doğru cavabımızdır. Ada isə keçmiş zamanlar indiki bitmiş uzlaşmaz. Bu çıxır. 85-ə isə baxırıq ki, burada V işlənib. V-dən sonra gələcək zaman işlənməz, indiki bitmiş işlənməz. Bunlar çıxır. Deməli burada baxırıq ki, deməli bu it təkdədir deyə bunun feilin kökünə nə olmalıdır? S olmalıdır. Və burada yenə görürük ki, Jack də nədir? Təkdədir. Deməli, burada feilimizin kökünə nə olmalıdır? S işlənməli idi. Burada B-də əgər ki işlənməyibsə, bu keçmiş zamandadır. Bu indiki zamandan uzlaşmır. Deməli, biz yeni saxlayırıq. Əgər bunun sonunda S yoxdursa, deməli, bu keçmişdədir. Bu da keçmişdədirsə, deməli, bu da uzlaşır. Amma C-də isə baxırıq ki, biri gələcək zamandadır, biri keçmiş zamandadır, uzlaşmır. Doğru cavabımız olur nə? Y variantı. 86 isə baxırıq ki, burada as soon as işlənib. As soon as-dan sonra deməli, gələcək zamanı indiki bitmiş atırıq və yerdə deməli nə qalır? 1, 2, C variantı olur. 87-yə baxsaq, yenə burada as soon as işlənib. Ondan sonra gələcək zaman götürmürük. Deməli, bir də hər şey qaydasındadır. Biri götürəcəyik. Sonra gələcək zaman işlənməz, indiki bitmiş olmaz, gələcək olmaz. Bir də deməli nə olur? Deməli, 1 və 3 olur nə? Y variantı.
88'e baxsaq, yəni burada V-ni işlənib. Bundan sonra indiki bitmişi atırıq. Gələcəyi deməli atırıq. Burada keçmiş bitmişi atırıq. Deməli A və B variantı qalır. Və burada isə baxırıq ki, B-də biri keçmişdi, biri indiki bitmişdi. Bunlar uzlaşmır. Deməli burada nə qalır? A variantı olur. Daha sonra isə 89'a baxırıq. Burada 89'da V-dən sonra deməli biz indiki bitmişi atırıq, keçmiş bitmişi atırıq. Sonra deməli burada gələcəyi atırıq. Və ada isə görür ki, biri keçmiş zamandır, biri deməli nədir? İndiki bitmişli uzlaşmır. Digərdə isə nə qalır? Deməli B variantı olur. Daha sonra isə 90'a baxaq. Görürük ki, burada if işlənib. Ifdən sonra gələcək zaman işlənməz. Gələcəklərə yenə çıxırıq. Və burada baxırıq ki, biri indiki zamanda, biri keçmişdir. Deməli, səni atırıq, yerdə qarına B variantı. 91'də isə baxırıq ki, if işlənib. Ifdən sonra deməli, gələcək zamanı atırıq. Bunlar çıxır. Daha sonra isə burada C-də görürük ki, biri indikidir, biri keçmişli uzlaşmır. Yəni, biri Y-də isə deməli keçmişli, biri indiki bitmişli uzlaşmır. Y-də isə deməli nə qalır? D variantı. 92'də isə burada deməli while işlənib. Burada baxırıq ki, ada hər şey qaydasındadır. B-də deməli biri indiki sadə zamandır, biri isə keçmiş bitmişdi. Yəni bu uzlaşmır. Deməli daha sonra isə C-də baxırıq ki, burada biri indiki bitmişdi, biri keçmişdi, uzlaşmır. D-də biri gələcəkdir, biri keçmiş davam edicidir, uzlaşmır. Y-də isə biri keçmiş zamanda, biri isə deməli nədir? İndiki bitmişdi, uzlaşmır. Qalır deməli nə? A variantı. 93'də isə baxırıq ki, yəni burada while işlənib, baxaq. Deməli, adı hər şey qaydasındadır. B-də biri indiki zamanda, biri bitmiş zamanda uzlaşmır. C-də isə biri indiki bitmişli, biri keçmiş zamanda uzlaşmır. D-də isə biri keçmiş davam edicidir, biri gələcək zamanda uzlaşmır. Y-də isə biri keçmişli, biri indiki bitmişli uzlaşmaz. 94'də isə yenə baxıraq nəyə? Burada deməli, adı görürük ki, biri indikidir, biri yenə keçmiş bitmiş uzlaşmaz. Və də görürük ki, biri nədir? Keçmiş zamanda, biri isə nədir? İndiki davam edicidir, uzlaşmır. Sizə deməli, hər ikisi qaydasındadır. Çünki while-ın yəni, əsasən yəni, iki tərəfi ya keçmiş davam edici olur və yaxud da ki, biri keçmiş sadə, biri isə nədir? Keçmiş davam edici kimi işlənir. Deməli, isə bizim doğru cavabımızdır. D-də isə baxaraq ki, biri indiki bitmişdir, biri keçmiş davam edicidir, uzlaşmaz. Ya-da baxaraq ki, biri yenə keçmiş indiki bitmişdir, biri isə nədir? Keçmiş sadə zamanda qalır. Deməli, burada nə? C variantı. 95'də isə baxarıq ki, cümləmizdə burada while var. Yine variantlara baxsaq ki, adı deməli biri bitmiş zamanda, biri indiki zamanda uzlaşmır. B-də biri keçmiş zamanda, biri nədir? İndiki davam edicidir, uzlaşmır. C-də deməli hər şey qaydasındadır. Çünki while-ın yenə iki tərəfi keçmiş davam edici olur və yaxud da ki, bir tərəfi keçmiş davam edici, bir tərəfi keçmiş sadə zaman kimi işlənə bilər. D-də isə yenə biri keçmiş davam edicidir, biri isə indiki bitmişdir, uzlaşmır. Y-də isə biri keçmiş sadədir, biri indiki bitmişdir, uzlaşmır. Qalır deməli C variantı. 96'da isə yenə burada while işlənir. Baxırıq ki, burada D-də, Y-də hər şey qaydasındadır. Çünki burada biri keçmiş sadə zamanda, biri keçmiş davam edicidir. Deməli, bu düzdür. D-də deməli, biri keçmiş zamanda, biri indiki davam edicidir, uzlaşmır. C-də indiki deməli, bitmişdən keçmiş davam edici uzlaşmaz. B-də yenə həmçinin indiki bitmişdən deməli, sadə keçmiş uzlaşmır. A-da isə deməli, baxarıq ki, biri yenə keçmiş zamanda, biri indiki bitmişdir, uzlaşmaz. Daha sonra isə baxaq 97'yə. Burada baxırıq yenə while işlənib. Burada deməli 97'də Y hər şey qaydasındadır. Çünki biri keçmiş sadə zamanda, biri isə keçmiş davam edicidir. Ada baxırıq ki, biri keçmişdir, biri indiki bitmişdir, uzlaşmaz. B-də deyən eyni qaydası, biri keçmişdir, biri indiki bitmişdir. C-də deməli, biri keçmiş davam edicidir, biri indiki bitmişdir, olmaz. D-də isə biri keçmişdir, biri isə indiki davam edicidir, səhvdir. 98'i deməli if işlənib. Ifdən sonra gələcək zamanları atsaq, yerə qalır deməli burada nə? C variantı. 99'da deməli burada if işlənib. Ifdən sonra would, will, yəni gələcək və yenə keçmişə nəzərən gələcək olan zamanlar çıxır. Deməli qalır nə? Y variantı. 100'də isə baxırıq ki, burada while işlənib. Burada baxaq ki, adı hər şey qaydasındadır. Çünki burada while'ın bir tərəfi keçmiş sadə zaman, yəni digər tərəf isə keçmiş davam edəcəyini ola bilər və
və yaxud da ki, hər iki tərəfi keçmiş davam edici olur. Amma burada yəni B variantı yəni uyğun deyil. Digərləri də həmçinin eyni qayda ilə qalır. Deməli burada nə? A variantı. Daha sonra isə baxırıq ki, 101-ə. 101-də isə yəni deməli burada nə işlənib? While işlənib. While işlənibsə deməli bir tərəfi keçmiş sadə zaman, digər tərəfi isə keçmiş davam edici və yaxud da ki, hər iki tərəfi keçmiş davam edici ola bilər. Burada isə deməli doğru cavabımız nə olur? D variantı. Yenə bizim dediyimizdə deməli nə edib? Əməl edib. 102 isə baxırıq, görürük yenə burada while işlənib. Deməli biz axtarmalıyıq ki, ya keçmiş sadə, keçmiş davam edici və yaxud da ki, hər iki tərəfi keçmiş davam edici olmalıdır. Bu isə deməli hansı variantdadır? C variantında. Deməli doğru cavabımız odur. 103-də isə yenə baxırıq ki, while işlənib. Deməli ya keçmiş sadə və keçmiş davam edici olmalıdır və yaxud da ki, hər iki tərəfi keçmiş davam edici olmalıdır. Bu da deməli hansı variantdadır? D variantında. 104-də isə yenə baxırıq ki, burada nə işlənib? While işlənib. Ya bir tərəfi keçmiş sadə, digər tərəfi keçmiş davam edici olmalıdır və yaxud da ki, hər iki tərəfi keçmiş davam edici olmalıdır. Bu isə bizə deməli hansı variantdadır? B variantı bizim doğru cavabımızdır. 105-də yenə baxırıq ki, burada while işlənib. While işlənibsə deməli bir tərəfi keçmiş sadə, digər tərəfi keçmiş davam edici və yaxud da ki, hər iki tərəfi keçmiş davam edici olmalıdır. Bu isə deməli hansı variantdadır? Y variantında. 106-da isə baxırıq ki, burada deməli nə işlənib? When işlənib. When-dən sonra gələcək zaman atılır. Daha sonra isə bitmiş zamanlarda çıxır. Deməli yerdə isə nə qalır? A variantı. 107-də isə baxırıq ki, burada when işlənib. When-dən sonra deməli keçmişə nəzərən gələcək zaman çıxır. İndiki bitmişlər gedir, gələcək gedir. Deməli nə olur burada? Y variantı qalır. Daha sonra isə 108-ə baxırıq. Burada deməli when işlənib. Ondan sonra indiki bitmiş, gələcək zaman çıxır. Deməli burada baxırıq ki, birdə hər şey qaydasındadır. 2-də isə biri keçmişdir, biri indikidir. Bu nə olmalıydı? Flight olmalıdır. Yəni keçmişdə o da olur nə? 1, 5. Deməli C variantı olur. Daha sonra isə baxaq 109-a. Görürük ki, burada when işlənib. When-dən sonra gələcək zamanlar çıxırıq. Daha sonra isə biri deməli hər şey qaydasındadır. 2-də də həmçinin. Deməli 3-də deməli doğru cavabımız nə olur? A variantı. 110-da isə burada when işlənib. When-dən sonra gələcək zaman çıxır. Daha sonra deməli 1-də hər şey qaydasındadır. 3-də də həmçinin 4-də də. Və ona görə doğru cavabımız 1, 3, 4. Deməli C variantı olur. 11-də isə baxarıq ki, while işlənib. While işlənibsə deməli bir tərəfi keçmiş sadə zaman, digər tərəfi keçmiş davam edici olur və yaxud da ki, hər iki tərəfi keçmiş davam edici. Bu isə hansı variantdadır? Deməli C variantında işlənib. 112-də isə baxarıq ki, burada while işlənib. While işlənibsə yəni bir tərəfi keçmiş sadə, digər tərəfi keçmiş davam edici və yaxud da ki, hər iki tərəfi keçmiş davam edici olmalıdır. Bu da hansındadır? Deməli A variantında. 113-də isə baxırıq ki, burada if işlənib. If-dən sonra deməli gələcək zamanlar atsaq, yerdə nə qalır? 1, 2, deməli D variantı olur. 14-də isə if-dən sonra deməli gələcək zamanları atsaq, yerdə qalır 1, 2, deməli C variantı olur. 15-də isə deməli burada baxırıq ki, as soon as işlənib. Bundan sonra gələcək zamanı atırıq, indiki bitmişi atırıq. 1 olur. Daha sonra isə keçmiş zamandan indiki bitmiş uzlaşmaz. Bir nə olur? 1, 5. Deməli burada 1, 5 yəni burada 115-də nə olur? A variantı olur. 16-da isə baxırıq ki, burada when işlənib. Görürük ki, burada indiki bitmiş işlənməz, sonra deməli gələcək zaman işlənməz. Bir də baxırıq ki, hər şey qaydasındadır. 2-də də yine həmçinin. 4-də isə baxırıq ki, indiki bitmişdən keçmiş zaman uzlaşmır. Qalır burada nə? Deməli D variantı olur. Daha sonra isə 117-yə baxsaq, burada görürük ki, while işlənib. Deməli, while-in bir tərəfi keçmiş sadə zaman, digər tərəfi isə deməli keçmiş davam edici və yaxud da ki, hər iki tərəfi keçmiş davam edici olmalıdır. Deməli, ona görə biz A-nı atırıq, B-ni atırıq. Daha sonra deməli D-də gedir, Y-də gedir. Qalır burada nə? C variantı. Burada böyləsə bizim nəyimiz? Keçmiş davam edici kimi burada işlənib. Yəni, deyək ki, sən məktəbdə olarkən, deyək ki, coğrafiyanı öyrəndinmi? Yəni, burada olarkən elə bizim nəyimizdir? Keçmiş davam edicimiz sayılır.